Salam verəm atomaş aşlar. Eferdev TV xəbər. Studiyada Aydin İsmayilovdur. Əvvəlcə Anostara nəzər salaq. Prezident İlham Əliyev Qazaxstanın birinci prezidenti Elbası Nursultan Nazarbayevə telefonla zəng etdi. Helikopter qəzasında şəhid olan hərbiçilərimiz bu gün dəfn olunacaq. Laçının işğaldan azad olunmasından bir il ötür. Əməkdaşlarımız 1 ildir azadlığına qovuşan torpağımızda nələrin şahid oldular. Şükürbəyli Cəbrayil Hadrut avtomobil yoluna asfalt beton örtüyünün döşənməsi işlərinə başlanıldı. Rəsmi Tokyo Amerika Birləşmiş Ştatları hərbi hava qüvvələrinə məxsus F-16 döyüş təyyarələrinin Yaponiyada uçuşlarını dayandırmağı tələb etdi. İndi isə daha ətraflı Bu gün prezident İlham Əliyev Qazaxstanın birinci prezidenti Elbası Nursultan Nazarbayevə telefonla zəng edib. Dövlət başçısı 30 il bundan əvvəl Qazaxstanın ilk prezidenti seçilən Nursultan Nazarbayevə Qazaxstanın birinci prezidenti günü münasibəti ilə təbrik edib, ona fəaliyyətində uğurlar, möhkəm can sağlığı arzulayıb. Prezident İlham Əliyev Nursultan Nazarbayevin müasir Qazaxstan dövlətçiliyinin əsasını qoyduğunu vurğulayaraq qeyd edib ki, məs onun müdrik siyasəti və yorulmaz fəaliyyəti nəticəsində ölkə müstəqillik qazandığı ilk günlərdən tarixi sınaq dan çıxaraq bütün sahələrdə sürətli inkişaf yolu keçib. Təbrikə və xoş sözlərə görə dövlət başçısına minnətdarlığını bildirən Nursultan Nazarbayev, ümumillili lider Heydər Əliyevlə dostluğunu ehtiramla yad edərək qeyd edib ki, ulu öndərin müdrük və uzaqgörən siyasəti bu gün prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir və bu siyasət Azərbaycana bütün sahələrdə böyük nailiyyətlər qazandırıb. Nursultan Nazarbayev vətən müharibəsində Azərbaycanın qələbəsinin önəmini qeyd edib. Telefon söhbəti zamanı Nursultan Sultan Nazarbayev helikopter qəzası nəticəsində hərbi qulluqçularımızın həlak olması ilə əlaqədar prezident İlham Əliyev başsağlığı verib. Xız rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayan Dövlət Sərhəd Xidmətinin hərbi helikopterində şəhid olan hərbiçilərlə Dövlət Sərhəd Xidmətinin Olimpiya kompleksində vida mərasimi keçirilir. İndi biz birbaşa vida mərasiminə bağlanır. Əməkdaşımız Xanlar Mehdiyev bizə göstərir. Salam xanlar. Buyurun, eşidirik sizi son məlumatları sizdən alaq. Ə, salam ayda. Əslində saat 12-də bizə deyilmiş ki, vidan mərasimi ə, başlanılacaq. Qeyd edeyim ki, indi bilmirik, bizi içəri buraxmadığına görə Dövlət Sərhəd Xidməti ə, biz həmin vidan mərasimini sizə təqdim eləyə bilmirik. İstəyərdim elə operatorum Sərxan Daşdağlımırov göstərsin ki, qapıda jurnalistləri necə saxlayıblar, amma bizi ə, öncədən onlar demişdilər ki, bizə sahada 12-nin yarısında burada olarsız, siz gedib içəridə rahat çəkiliş eləyib və ə, bütün ə, son məlumatları ları çatdıra bilərsiz amma təəssüflər olsun ki, bizi içəri buraxmadılar. Biz də burdan birbaşa bağlantı da məlumatları sizə çatdırmaq istəyirik. Elə operatorumdan xahiş eləyərdim ki, mənim sol tərəfimdə Azərbaycan Dövlət Televiziyasının əməkdaşı da burdan birbaşa bağlantıya çıxıb və son məlumatları da burada çatdırır. Məlumat üçün demək istəyirəm ki, dünən Xızır rayonu ərazisində helikopterin Hərbi qəzaya uğraması nəticəsində 14 hərbiçimiz həlak olmuşdur, 2 hərbiçimiz isə yaralanmışdır. Əgər bizi növbəti saatlarda içəri buraxsalar, biz daha ətraflı sizə məlumat verməyə çalışacağıq. Təşəkkür edirik xanımlar ətraflı məlumat üçün. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox təəssüf ki, biz şəhidlərimizlə bu cür vidalaşmalı oluruq. Bu gün Laçın rayonunun erməni işğalından azad edilməsindən bir il ötül. Azərbaycan prezidenti İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyanın imzaladığı 10 noyabr tarixli üçtərəfli bəyanat əsasən Laçın rayonu oktyobrun 1-də erməni silahlı qüvvələrindən təmizlənərək Azərbaycana qaytarılıb. Bir güllə atılmadan, bir şəhid verilmədən qaytarılan Laçın. 28 il işğal altında qalan Laçın hazırda dirçəliş ərəfəsindədir. Ötən il 21-ci əsrin müharibəsindən qalıb ayrılan, adını tarixə qızıl hərflərlə yazan müzəffər Azərbaycan ordusu isə bu gün vətənin keşiyində ruh yüksəkliyi ilə, mərd mürdanə dayanır. Biz hal-hazırda burada müşahidə aparırıq. Müşahidə güclü vəziyyətində, düşmanın hər bir şəraitinə baxır və hər hansı bir uğrun təxribatını törədərsə, həmin təxribatın qarşısını dərhal almağa biz hazırıq. Və yuxarı komandadan qarşısında hansı komanda verilərsə, həmin komanda və yerinə yetirilir. Komanda verilir və şəxsiyyət qaral yerə tutur. Dövr növbətçiliyi təşkil olunur və başçı müşahidə güdəndirilməyə. Nəfəs kəsən hava şəraitində vətənin keşiyində dayanan müzəffər əskərin həm də məyəşət şəraiti, maddi-texniki və ərzaq təminatı yerində olmalıdır. Dağın zirvəsində yaradılan şərait isə bizə bütün bu amillərin xırdalığına qədər nəzərə alındığını göstərir. Yüksək dağlıq ərazi olmasına baxmayaraq əskərin istirahəti üçün bütün şərait yaradılıb, döşəmə xüsusilə əsgər yataxanası və qidalanmaq üçün yeməkxana. Burada yeməklərin hazırlanması üçün elektrik sobası, 24 saat fasiləsiz su, yüksək dağlıq ərazidə 220 volt cərəyan xətti və təbii ki, əsgərdə posta dayanan əsgər və xidməti vəzifəsini icra edilən müzəffər Azərbaycan ordusu. İndi güclü, qalib xalq olaraq fəxrləyirik ki, Laçın sahibinə geri dönüb. Dilbər güşəmiz Əminəllərdədir. Onu Azərbaycan əskərləri gözbəbəyi kimi qoruyur. Süleyman Həmidov, İlgiz Nəbili, Rəşən Bayramov, İTV Xəbər, Laçın Laçın rayonunda hərbi və mülki təyinatlı obyektlər su ilə təchiz edildi. Bəzi su açıq səhmdar cəmiyyətinin mütəxəssisləri rayonun su mənbərlərinə baxış keçib. Götürülən analizlər müsbət nəticə verdiyinə görə yaşayış məntəqələrinə bulaqlardan suyun verilməsi qərarı alınıb. Ümumilikdə 13 kilometr uzunluğunda su xətləri çəkilib və ərazidə fəaliyyət göstərən obyektlər içməli su ilə təmin olunub. Maşınlarla suyun daşınmasını təmin etmək üçün 3 üç nöqtədə su doldurucu qüllələr də quraşdırılıb. Şükürbəyli Cəbrayıl Hadrut avtomobil yoluna asfalt beton örtüyünün döşənməsi işlərinə başlanılıb. Avtomobil yolu 4 hərəkət zolağından ibarət olacaq. İnşa edilən yolun hərəkət hissəsi 14 metr təşkil edir. Şükürbəyli Cəbrayıl Hadrut avtomobil yolu işxaldan azad edilən Xocavənd, Füzuli və Cəbrayıl rayonlarının ərazisindən keçir. Avtomobil yolu Hadrut qəsəbəsi və Cəbrayıl şəhəri və daxil olmaqla sözü gedən rayonların 20-yə yaxın yaşayış məntəqəsini əhatə edəcək. Son günlər Türkiyə lirəsinin ucuzlaşması qardaş ölkədə fəaliyyət göstərən Azərbaycan şirkətlərinə təsirini gündəmə gətirir. Dövlət neft şirkətinin Türkiyədəki törəmə şirkəti olan SOCAR Türkiyə qlobal böhrana baxmayaraq 2021-ci ilə müsbət nəticələrlə yekun vuracağını açıqlayıb Liranın son günlərdə dollar qarşılığında ucuzlaşması Socarın Türkiyədəki biznesinə bir o qədər də təsir göstərməyib. Bu barədə Socar Turkey Enerjinin baş icraçı direktoru Zaur Qəhrəmanov media brifinqində məlumat verib. O bildirib ki, Socar Türkiyənin ölkəyə toplam investisiyaları gələcəkdə 20 milyard dollara yaxınlaşacaq. Biz yatırım portfelimiz təxminən 19.5 milyard dollara kimi, yəni e, gələcək layihələri də nəzərdə alaraq ə Türkiyə üçün çox böyük bir dəstək olmuşuq biz bu illərdə. Türkiyənin siz bilirsiniz bu illərdə biraz dəbiz problemləri olmuşdu, yəni exchange ilə problemlər olmuşdu, lirayna problemlər olmuşdu və o əsasən də Türkiyəncə hesab kəsintilərdən gəlir. Onlar yəni ölkələrdən çox dolur çıxır və biz bunun da cari açığı da təxminən 2 milyard dollara yaxın ə deməli bağlanması üçün bizim layihələrimiz, bizim yeni bu ə, zavodlarımız da ona bir təsir verdi. Yatırılan sərmayələrin geri dönüşünə gəldikdə isə bunların geri dönüşü normalda, yəni dünyada praktikada 8-12 il arası ə, yəni zavod investisiyaları və 7-9 il boru kəmərləri, yəni Bu investisiya qorizontu ona deyirlər də. Yəni geri geri dönüşüm qorizontu olmalıdır. Sokağın öz layihələri üzrə öz investisiyaları üzrə təxminən 10 milyard dollara yaxın bu rəqəmi mən dəqiqləşdirib sizə əmkal məlumat verirəm amma plus minus 10 milyard dollardır. Və bu 10 milyard dolları bu qorizontla geri dönüşümü saxlamaq üçün əlbəttə ki layihələrdən layihələrə fərq var amma mən ümumi istə məlumat verirəm. Təxminən bizim illik gəlircimiz EBITDA demiş baxaq azilimiz təxminən 750 milyon dollar olmalı. Qeyd etdik ki, Azərbaycan Dövlət Neft Şirkəti olan SOCAR Türkiyədəki fəaliyyətinə 2008-ci ildə yerli istehsalçı PETKİM-i almaqla başlayıb. Hazırda şirkətin Türkiyədə 20-yə yaxın müəssəsi mövcuddur. Sərxan Kəmallı, Ramin Hüseynov, Səma Hüseynova, İctimai Televiziya İstanbul. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və komandası dekabr ayında Rusiya prezidenti Vladimir Putinlə virtual görüşə hazırlaşır. Bu barədə Washington Post qəzeti məlumat yayıb. Washington həmçinin 2022-ci ilin birinci yarısında Amerika Birləşmiş Ştatları və Rusiya prezidentlərinin şəxsi görüşünün mümkünlüyünə dair müzakirələr aparır. Amerika Birləşmiş Ştatlarının Michigan ştatında məktəbdə atışma baş verib. Yerli polisin verdiyi məlumata görə 15 yaşlı şagir yarımavtomat tapancadan 15-20 dəfə atəş açıb, nəticədə 3 nəfər ölüb, 8 nəfər isə yaralanıb. Silahlı şəxs polis tərəfindən saxlanılıb, onun istifadə etdiyi silah isə müsadirə edilib. Hazırda faktla bağlı araşdırma aparılır. Yaponiyanın müdafiə naziri Nobuo Kishi Amerika Birləşmiş Ştatları hərbi hava qüvvələrinə məxsus F-16 döyüş təyyarələrinin ölkədə uçuşlarını dayandırmaqı tələb edib. O, yerli hakimiyyət orqanlarına hadisə ilə bağlı bütün məlumatların verilməsini tələb edib. Qeyd edək ki, ötən gün Amerika Birləşmiş Ştatları təyyarəsi Kunshiu adasının şimalında əhalinin sıx məskunlaşdığı ərazidə uçuş zamanı nasazlığa görə yanacaq çənlərini yerə atıb. Məlumatlara görə yanacaq çəni yaşayış binasının 20-30 metr yaxınlığına düşüb. Qətərin paytaxtı Dohada Amerika Birləşmiş Ştatları və Taliban nümayəndə heyətləri arasında görüş olub. Dövlət Departamentinin görüşlə bağlı açıqlamasında bildirilir ki, Taliban nümayəndələri Əfqanıstan ərazisinin digər dövlətlərlə təhdid yaratmaq məqsədi ilə istifadə edilməsinə yol verməyəcəklərini bəyan edib. Amerika nümayəndələri isə Əfqanıstanda Əl-Qəida və İŞİT terror qruplaşmalarının hələ də mövcudluğundan narahatlıqlarını ifadə ediblər. Tərəflər Əfqanıstanda humanitar böhrana beynəlxalq ictimaiyyətin reaksiyasında müzakirə ediblər. İndoneziya tarixində ilk dəfə olaraq G20-nin sədri olacaq. O, pandemiyadan sonra iqtisadiyyatın bərpası, yaşıl enerjiyə keçid və rəqəmsal transformasiya məsələlərinə diqqət yetirəcəyini vəd edib. Prezident Joko Widodo yekun sammitin 30 oktyabr 2022-ci il tarixlərində Bali-də keçiriləcəyini açıqlayıb. qayığı fırtına nəticəsində çevrildi, 22 saat dənizin ortasında qaldı. Bu hadisə Yaponiyadakı adaların birinə gedən 69 yaşlı kişinin başına gəlib, lakin yaşlı şəxs özünü itirmir, qayığın üstünə çıxaraq saatlarla açıq dənizdə xilas edilməsini gözləyir və bir gün sonra möcüzə nəticəsində xilas olunur. belə bu buraxılışımızın sonuncu xəbəri idi. Efrimizi isə ITV idmanla Fəridə Abdullah davam etdirir. Salam Fəridə. Hər vaxtınız xeyir olsun, aydın. Fəridə, buraxılışda hansı xəbərlər var? Aydın, qadın futbolçularımızdan ibarət yığıma komandamız nəhayət ki, bizi sevindirməyi bacardı. Belə ki, Bakıda Dalğa Arena-da keçirilən futbol dünya çempionatının seçimi mərhələsi çərçivəsində Monteneqrolu rəqiblərini minimal hesabla məğlub etməyə bacarıblar. Həmçində Avropanın bir sıra yaşıl meydanlarında da maraqlı qarşılaşmalar baş dı bu və digər xəbərlər az sonra. Buyurun, sıra sizdə. Təşəkkürlər. Müzik